Artık Rusya-Ukrayna müharibəsinin bir illiyidir ve 24 fevralda Rusya yeni hücuma hazırlaşır. Ve qeyd edim ki, ötən il başlayan hərbi səfərbərlik 300 min şəxsiyyəti əhatə edirdi ve göründüyü kimi bu Rusya-Ukrayna apardığı müharibədə konkret olarak kiçik bir rəqəmdir ve daha da 500 min nəfəri kaldırmak istedirlər şəxsiyyəti ve Rusya yaz döyüşlərinə hazırlanır ve Ukrayna'ya karşı 4 istiqamətdə döyüş hücum planlanır ve bu istiqamette tabi ki seferberlik hayata geçirilir gizli şekilde ve bunu resmi şekilde elan etmirlər. Bunun da esas məqsədi ondan ibarətdir ki yeni ordu birlikleri yaradıb müharibəni devam etdirmek ve 4 istiqamette qeyd etdiyim kimi Ukrayna'ya hücum hayata geçirilmekten ibarətdir. Mehmet Bey, demeli gəlin bu proseslerin biraz siyasi gedişlerinden de danışaq. Müharibədən, aslında müharibənin gedişatından, işğal olunan ərazilərdən çox danışmışıq. Bəs siyasi həllər baxımından hansısa formada bir alet qalıb mı tərəflərin əlində? Ümumiyyətlə, hazırda Rusiya ile Ukrayna arasında her hansı bir danışıqlar formatının keçirilməsi göründüyü kimi mümkün deyil. Bunu nə Avropa İttifaqı, nə də ABŞ bunu qəbul etmir. Çünki proses konkret olarak döyüşdə həll ediləcəyini vurguladı. Amma ötən gün rəsmi Moskvadan bir açıqlama verildi ki, Ukrayna ilə biz danışıqları hazırıq. Gərək Ukraynada əlavə şərtlər irəli sürməsin. Amma biz prosesə baxdıqda görürük ki, Rusiya da şərtləri daha da ağırdır və konkret olarak Ukraynanın real statusla barışmasını irəli sürür. Təbii ki, qərb tərəfi, Amerika Birləşmiş Ştatları da həmçində Ukrayna buna razı deyil. Tərəflər arasında hazırda heç bir kontakt yoxdur. Vladimir Zelenski də Putinlə danışmayacağını elan etdi. Ümumi götürdükdə proses tamamilə dalana dirənir və qərb xüsusilə Ukraynaya verdiği silahlarla yeni döyüş əməliyyatlarını hazırlaşır, yaz əməliyyatlarına və yaz əməliyyatlarında intensiv döyüşlər getdikdən sonra müharibənin taleyi onda bəlli olacaq və bundan sonra hər hansı bir siyasi bir kontaktların qurulması, danışıqların olması mümkündür. İndiki situasiyada hər hansı bir siyasi danışıqlar və bu istiqamətdə hər hansı bir rabitə yoxdur. Ya, sual verim sizə. Rusya veya ya Ukrayna ya Rusya qalib gələcəkdə burada. Hansı halda Rusya qalib gəlmiş hesab olunur? İndiki vəziyyətdə mən düşünmürəm ki, Rusiya qalib gəlib. Rusiya məhz bir il ərzində hər hansı bir həm nə siyasi, nə də hərbi hədəflərinə çatmır bu prosesdə. Bundan sonra da Rusiyanın qalib gəlməsi şansları da yoxdur. Baxmayaraq ki, hansı halda qalib gəlmiş sayılacaq Rusiya, onu öyrənmək istəyirik. Əlbəttə, onda qalib sayıla bilər ki, təbii ki, Rusiya Kiyevi tutsa, orada bütün hakimiyyəti dəyişsə və Ukrayna silahlarını məhv etsə, əlbəttə ki, Rusiya burada silahlı yoluna qalib gələ bilər. Amma əgər siyasi dialog keçirilsə, Donbasın və Kiyevin Rusiya güzəşdə gedilsə, həmçin Zaporojye, Mariupol, Melitopol xüsusilə danışıqlar yolu ilə Rusiya güzəşdə gedilsə, əgər qərblə danışıqlar aparılsa, əlbəttə ki, bu Rusiyanın qalib gəlməsi nəticələnə bilər. Rusiya hər iki variantı dialogla qeyd edir ki, bu əraziləri mənə verin, Ukrayna təhlükəsinə təminat verəcəm. Əlbəttə ki, qərb buna razıdır. Bu da Rusiyanın qalib gəlməsidir. Qərb buna razı olmadığı üçün Rusiya müharibəni aparır. Konkret olaraq Donbasın sərhədlərinə çıxmaq, Melitopol, Melitopol'dan nəzarətdə, Donbasdan Kırımı nəzarətdə saxlamaqla Kiyevə qərbə təzyiq edir. Və hesab edirəm ki, Rusiyanın bu hallarda qalib gəlməsi də mümkün görünmür.